vəhşi düşmən keçib bu torpaqlardan. Dağıdıb ki, heç vaxt Azərbaycan əhalisi bura qayıtmaz. İnşallah hamımız qayıdacaq. Sol tərəfə də bax. Dağdadır. Hər şey dağdadır. Ama orada hərbi hissədir yəqin. Orada artıq Azərbaycan bayrağı ucaldılıb. Hərbi hissələr tikiblər ki, torpaqlarımızı əbədi işğal altında saxlasınlar. Rədd elədi onları. Qovduq torpaqlarımızdan. Torpaqların sahibləri qayıdı. Baxın, ağacları necə qırıblar. Baxın, vəhşi düşmən neyinib? Bütün ağacları kəsib. Zəngilanın çox zəngin təbiəti var. Unikal meşələri var, çınar ağaçları. Bax, neyinib düşmən? Baxsın bütün dünya. Erməni pərəz qüvvələr. Kimi müdafiə edirlər? Bugünə qədər. Bizə qarşı qətnamələr qəbul edən ölkələr. Baxsınlar, gözlərini açsınlar. Riyakar siyasətçilər, açın gözlərinizi, baxın. Ala qurşaqkən sizin parlamentləriniz qətnamələr qəbul edir. Bizim üçün o qətnamələrin heç bir əhəmiyyəti yoxdur. Bir kağız parçasıdır. Amma iş ondadır ki, bizə qarşı yenə də əsassız ittihamlar irəli sürülür. Baxın, Fransa parlamentinin deputatları, Belçika, Hollandiya parlamentlərinin deputatları, baxın, sizin sevimli ermənilər nə ediblər bu torpaqlarda? Açın xəritəyə baxın, ensiklopediyə baxın, görün, Zəngilan rayonu hansı ölkənin tərkib hissəsidir? Qubadlı rayonu, qətnamələr qəbul edirsiniz. Başınıza dəysin bu qətnamələr. Azərbaycanı ittiham eləyirlər. Xanlıq kəndi. Xanlıq kəndi uğrunda şiddətli döyüşlər gedir. Ermənilər bu bizim tarixi qədim kəndimizə eybəcər ad veriblər. Xanlıq kəndi artıq Qubadlı rayonunun ərazisində yerləşir. Biz indi Qubadlı rayonun ərazisindəyik. Xanlıq kəndində ermənilər özləri üçün hərbi istehkam qurmuşlar, hərbi baza qurmuşlar və Xanlıq kəndində qanunsuz məskunlaşmə aparılmışdır. Xaricdən gətirilən ermənilər burada qanunsuz yollarla yerləşdirilmişdir. Bu da hərbi cinayət sayılır. Cenevrə konvensiyalarına görə işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma aparan ölkə cinayət törətmiş olur.
Bak bakın. Xaricdən gələn ermənilər üçün xaricdə yaşayan ermənilərin pulu ilə xanlıqda qəsəbə salınır.